Bismillahirrahmanirrahim. Ve bihi nestaîn innehu hayrun nâsirun ve muîn ve sallallahu ala seyyidina ve nebiyyina ve âlihi tâhirin ve lanetullahi ala a'dâihim ecmaîn. Min el-âni ilâ liqâ-i yevmiddîn nehmeduhu ve nestaînuhu. Hanım Zeynep sallallahu aleyhanın vefat gününü tamam müminlere, onu isteyenlere başsağlığı arz ediyoruz. İnşallah Allah Teala bizi o hanımı tanıyanlardan, yolunun davamçılarından karar versin. Hanım Zeynep'in İslam'ın yaşamasında, İslam'ın bəqasında İmam Hüseyin Aleyhisselam'dan şərakəti var, şirkəti var. Şərikdirlər Kərbəla hadisəsinin, daha doğrusu Kərbəla qiyamının və Kərbəla inqilabının yaranmasında və bəqasında İmam Hüseyin Aleyhisselam o inqilabı yarattı, onun yaranmağında da xanım Zeynəbin köməkliyi oldu, elə yarattı. O inqilabı elə elədi ki, o inqilab ta qiyamətə qədər davamlı olsun və xanım Zeynəb də həmin hədəfləri, həmin məsələləri, şəraiti biraz da təsbit elədi, biraz da qüvvətləndirdi və üləma, demək olar ki, böyük, ağıllı insanlar Xanım Zeynəbin bu inqilabda tam şəkildə şərik olmağını inkar eləmirlər. Hamı qəbul edir ki, Xanım Zeynəb bu inqilabda tam şəkildə şərik idi. Onun həm qurulmasında, həm olmasında, həm də yaşamasında. Kərbəla qəhrəmanı Xanım Zeynəb çox böyük müsibətlər görüb, çox böyük bəlalara düşüb, çox böyük hadisələrə şahid olub və İslamda demək olar ki, çox həssas məqamlarda möhkəm dayanıb, sözünü deyib. Kullu mara aynahu cəmil Kərbəlada 7 dənə qardaş dəfn eləyəndən sonra, 2 oğul dəfn eləyəndən sonra, bu qədər qardaş oğlu dəfn eləyəndən sonra buyurur ki, and olsun Allaha ki, biz gördüklərimizin hamısı gözəl idi. Gördüklərimizin gözəllikdən başqa bir şey görmədi. Hər nə gördüyü gözəllik idi. Və bu xanımın Allah yanında, dərgahında hörməti, ehtiramı çoxdur, həddindən artıq çoxdur, biz düşündüyümüzdən də artıqdır. Ona görə də böyüklər, ustadlar deyirlər ki, həddindən artıq müşkülüz olanda xanım Zeynəb sallallahu əleyhaya mütəvəssül olun, Allaha onu vasitəçi qərar verin və Allaha şəfi qərar verin onu ki, siz özünüzə şəfi qərar verin Allahla öz aranızda ki, ta müşkillərinizin eynəsin, tez həll olsun. Allah Teala bizi o xanımı tanıyanlardan və ona mütəvəssül, təvəssül eləyənlərdən inşallah o xanımı da bizə dünyada, bizi dünyada ziyarətindən inşallah ahirətdə şəfaətindən bir nəsib eləməsin. Bəhsimiz Nəhsul Bəlağada 35-ci xütbədə idi. Və bu xütbəni Həzrət Həkəmin işindən, Həkəminin hadisəsindən sonra ki, o tarixdə Həkəmin ya Həkəmiyyət adı ilə məşhur olan bir hadisədən sonra bu xütbəni oxuyub və bu xütbəni danışıb. Bilirsiniz, Siffin müharibəsi Şam qoşunu ilə Mədinə Kufə qoşununun, yəni Əli Əleyhissalamın imaməti ilə olan qoşunla, Maviyyənin başçılığı ilə olan qoşunun müharibəsi idi Siffin müharibəsində. Siffin müharibəsi çox ağır bir müharibə idi. Çox strateji bir müharibə idi və təhlili hələ də qutarmır, hələ də öyrənməli məqamları, nöqtələri var. Nəhayət bəhs bundadır ki, Siffin müharibəsi bu cürə dayandırıldı ki, Əli Əleyhissalamın qoşunu başında malik əcdar olmaqla Maviyyənin xiyməsinə yaxınlaşan halda Əli Əleyhissalamın ətrafında olan cahil möminlər, cahil insanlar, cahil səhabələr deyək, cahil dostlar ki, 20 min nəfər onların cahili idi ki, Əli Əleyhissalamın da ən böyük məzlumiyyətindən biri də bu idi. Həzrətin əleyhinə çıxdılar Maviyyənin hiləsinin nəticəsində. Çünki Əmras əmr elədi ki, Quranları vurun, izləyə ki, bunlar gəlib Quranları vurub salmasınlar, yerə tapdamasınlar, ehtiramını saxlayacaqlar. Ona görə
Və bu yolla bir canımızı qutara bilərik. Bu cürə deyilədilər və əleyhissalam nə qədər əmr elədi, dəlil gətirdi, mən natiqi Quranam, o mürəkkəbdir, kağızdır. Bu maviyənin hiləsidir, Quranla istəyir Quranı aradan aparsın. Hətta əl-hökmü lillah şuarı ki, qışqırılırdı qoşunların hər ikisinin tərəfindən. Hökm Allaha məxsusdur. Allah gərək hökm eləsin. Həzrət buyururdu ki, kəlimətü həqqin uniyə bihil batil. Kəlimə düz kəlmədir, haq kəlmədir. Amma batilə xidmət edir. Batilin məqsədin bərpa eləməkdən ötəri istifadə olunur. Odur ki, axır malikəcləri geri çağırdılar və məcbur elədilər əleyhissalamı ta maviyə ilə sülhü, həkəmiyyəti qəbul eləsin. Bilirsiniz, bir tərəfdən maviyə əmrası seçdi, o bir tərəfdən Əbu Musa əleyhissalamın tərəfindən cuya seçildi. Yəni, həzrətin o başında olan 20 min cahil insanlar, yəni o insanlardan 20 mini Əbu Musanı seçdilər, malikəcilər çox təkid elədi Əbu Musaya, bəzi yollar göstərdi Əbu Musa. Qulaq asmadı malikəcilərə, nəhayət də Əmras onu demək olar ki, allatdı və Maviyənin xəlifəliyini elan elədi və onunla da Maviyə xilafət elədi, Məcrəti Əl-Əl-İslam hökumətinin qarşısında müxalif bir hökumət yarandı Şamda və çoxlu fəsadlara səbəb oldu. Yezid kimi şərabxor bir meymunla oynayan, bir necə deyərlər, qumarbaz adam İslamın xəlifəsi ünvanı ilə Şamdan çıxış eləməyə başladı Maviyədən sonra. Sonra Yezidin hakimiyyəti dövründə bildiyiniz kimi Kərbəla hadisəsi baş verdi, İmam Hüseyn əleyhissalam şəhid oldu. Ondan sonra Yezidə qarşı Mədinədə Təvvabın qiyamı başladı. Təvvabın qiyamında Yezid yatırtdı Mədinədə Peyğəmbərin şəhərində, o möhtərəm olan şəhərdə. O şəhər Allah yanında o qədər ehtiramlıdır ki, hətta şəriətimizdə o şəhərə girəndə müstəhəbbədə qusul eləyəsən belə. O şəhərin ehtiramını saxlamadı, o şəhərin malın, pulun, əmlakın və hətta qadınların belə öz əskərlərinə halal elədi üç gün ki, dedi, mən müsəlmanların şəriətin sahibiyəm, müsəlmanların xəlifəsiyəm, ona ixtiyarım var, bu hökmü də Mədinədə verdi. Bu cür acınacaqlı və bundan da çox hələ də bugünə qədər davam eləyən hadisələr nədi? Baş verdi və bugünkü zülümlərin, hadisələrin, müsəlmanların müqəddəsatına olan əziyyətlərin, hörmətsizliklərin hamısı oradan başladı Maviyənin hakimiyyətə gəlməyinə və ondan qabaqçı bəzi hadisələrdən. Nəhayət sözümüz bundadır ki, Həzrət Həkəmiyyət, bu həkəmiyyət bu cürə baş verdi. Sonra Həzrətin ətrafında olan qoşun gördü ki, biz səhv eləmişik, başladılar tövbə eləmə, əleyhissalamada da məcbur elədilər ki, gəsən tövbə elə. Həzrət də buyurdu ki, mən günah eləməmişəm, tabir tövbə deyiləyəm. Və nəhayətdə bunlar Həzrəti Əli niyə tövbə eləmir, təzədən qiyamma qalxdılar əleyhissalamın üstünə və nəticədə Nəhrəvan müharibəsi baş verdi və o xəvaricdən min neçən bir qismi öldürüldü, bir qismi tövbə elədi, qayıtdı, əff olundu, bir qismi də dağıldı və bugünə qədər o cəryanda neynir, davam edir. Həzrət həmin bu hadisədən danır ki, çox qısa şəkildə danışdığımız hadisədən sonra buyurdu ki, Əlhəmdülillah və in ətəd dəhrü bil hət bid qadihi vəl hədsil cəlil, həm sənə Allahadır, şükür olsun o böyük Allaha ki, baxmayaraq dünya bizə çox əziyyət edir, zəmanənin fəsadı bizə üz gətirib, biz çox çətin bir məqama düşmüşük. Bununla belə də yenə həmd sənə olsun Allaha və əşhədu ən la ilahə illəllahu la şərikə lə. Mən şəhadət verirəm ki, Allahdan başqa Allah yoxdur və onun şəriki yoxdur. Leysə məəhu ilahun qeyruh. Allahdan başqa heç bir məbud, Allahın yanında əlavə bir məbud yoxdur və ənnə Muhammədən əbduhu və rəsulu sallallahu aleyhi və aleyhi və səlləm. Əmma bəd buyurur ki, fə innə məsiyyətən nasihi şəfiqil alimi əl-mücərribi turusun həsrətə
və tuqibun nədamət. Həzrət buyurur ki, bilin ay cəmat, şəfiq olan, mehriban olan, alim olan, imtihandan çıxmış bir nəsihət edənin sözündən çıxmaq, ona məsiyyət eləmək, ona qarşı günah eləməklik, turisul həsrətə, həsrətə səbəb olar və tuqibun nədamətə ardıcanda böyük peşmançılığı gətirər. Ki biz bilirik ki, Həzrəti Əli əleyhissalam hadiyi ümməti idi. Allah onu seçmişdi insanları hidayət eləməkdən ötəri. Ənə munzur və kullu qovmun had. Allah Quran, Həzrəti Peyqə Quran-ı kəndir ki, dinən, Peyğəmbərə deyir ki, dinən ki, mən munzirəm, mən öyüd nəsiyyət verənəm və hər bir qovmun da hidayət eləyəni olmalıdır. Yəni, sən də bu qovmun, bu millətin, bu ümmətin hidayət eləyənisən. Mehriban idi əleyhissalam, alim idi əleyhissalam. Dəfələrlə imtihanlardan çıxmışdı, hər bir imtihanlardan və yaxşı nasih idi, nəsihət eləyəndi, yol biləndi. Onunla belə, yəni tarixdə neçə il ki, 50 neçə il Həzrət yaşadı, nə qədər müharibələrdə iştirak elədi, nə qədər hadisələr başına gəldi. Bunun heç birində həqiqi mənada Həzrətdən nə döyüşdə, nə adi ictimai həyatında, nə qəzavətində bir səhv, zərrə qədər də olsa kərahətə belə mürtəkib olmadı, əmələ gətirmədi. Və bu həssas bir məqamda da Həzrət ki, bunlara öyüd nəsihət elədi, yalvardı ki, Quran kağızdır, bu maviyənin hiləsidir, mən natiq Quranam deyin, deyəcəm təzədən yazacaqsınız. Onun yalvardı ki, bu həkəmiyyət sizə ziyan gətirəcək, İslama ziyan gətirəcək. Bu, maviyənin hiləsidir, maviyənin əmrəz sizi həkəmiyyətdə aldadacaq, siz uzacaqsınız, elə mühüm baxmadılar. Nəhayətdə də Həzrət buyurdu ki, həqiqətən imtihan olunmuş alim və mehriban olan bir nəsihət verənə günah eləmək, onun sözünə baxmamaqlıq, turusul həsrə, həsrətə səbəb olar və tuaqqibun nədamə və nəyər? Peşmançılığı gətirər. Amma bəd və peşmançılığı gətirər. Və qəd kuntu əmərtukum fi hazihil hükuməti əmri. Mən sizə bu həkəmiyyətin barəsində sözümü demişdim. Və nə xəltu ləkum məxzunə rəyi. Və mən sizə öz xalisanı olan nəzərlərimi, məqsədimi, fikrimi çatdırmışdım. Mən əvvəlcədən bu həkəmiyyəti ki, maviyə qururdu, onu mən sizə nə eləmişdim? Çatdırmışdım, demişdim. Gələcək əvvəlcədən xəbər vermişdim. Həm imamətlə xəbər vermişdim, həm də mənim olan təcrübələrimlə və mənim iş bacarmağımla və maviyəni tanımağımla və sizin tanımağımla ki, siz necə avamsınız və necə cahilsiniz, necə sizi aldadacaqlar sadə surətdə, rahat surətdə, əziyyət çəkmədən aldadacaqlar. Maviyə 100 min qoşunla gəlmişdi Siffeynə. Eləyə bilərdi elə o 100 min qoşunla orada Dəməşqdə, Şamda, Suriyada hakimiyyət eləsin, heç müharibə də düşməsin. Amma məhz gəlməyin içərisində böyük hilələr var idi ki, gəlsin, burada bir hilə işlətsin, bir formada özün göstərsin və bu qoşundan da adam çəksin, aparsın, ən azı müsəlmanların arasına qarşılıq salsın, fitnə salsın və bir növ oradakı müxalifət bayrağı qaldırıb oradan hökumət təşkil eləmişdi. Maviyə o əsl həqiqətdə bugünkü dünya qanunlarına da əsasən Maviyə üsyançı hesab olunurdu. Üsyançı hesab olunmuşdu. Qanunu hökumətin və rəsmiyyətlə tanınmış konstitusiya çərçivəsində qurulmuş bir hökumətin əleyhinə qiyam eləmişdi orada. Dəsi bunu cahillər başa düşmürdü. Bilirsiniz ki, əgər hər hansı bir ölkədə bir hökumət qurulursa, o hökumət o ölkənin qanunu ilə, anayasası ilə, konstitusiyası ilə hakimiyyətə gəlirsə və o ölkənin konstitusiya məhkəməsi mi deyək, ya ali məhkəməsi deyək, onun
təsdiq edirsə, o hökumətə qarşı qanun həsasında, yəni o ölkənin qanununa görə hər hansı bir şey üsyan hesab olunur, günah hesab olunur, qeyri-qanuni hesab olunur. Həzrəti Əli Əleyhisselam da Allahın istədiyi hökuməti qurmuşdu, Allahın əmri ilə qurmuşdu və müsəlmanın, yeryüzünün, dünyanın anayasası, konstitusiyası olan Qur'anın çərçivəsində qurulmuşdu və millət, insanlar hamısı Əleyhisselama səs vermişdi. Özə bir var gedib qutuya kağız atasan ki, orada saxtacılıq hər bir şeydə mümkündür, amma gəlib əlin öpmüşdü hamısı. Bu hökumətin legitimliyi, bu hökumətin qanunluğu, şəriliyi, məşruluğu yerində idi. Ona görə Maviyənin Şamda bayraq qaldırıb hökumət təşkil eləməliyi üsyançılıq hesab olunurdu, qeyri-qanuni hesab olunurdu. Və bir növ qeyri-rəsmi piratlıqla hakimiyyətə, quldurluqla hakimiyyətə gəlməkdir. Heç cürə tanına bilməzdi. O cəhətdən Maviyyə gəlir qoşunu çəkir, gəlir sifirinə, orada Həzrəti Əli ilə müharibə edir. Əslən müharibəni o dərəcədə də udmaq heç buna niyə yenə sərf eləmir? Niyə sərf eləmir? Çünki bunu İmam Həsən əleyhissalamdan da elədi. Ona görə sərf eləmir ki, bu yenə udsa da Həzrəti Əli qoşunun və Həzrəti Əlini məğlub eləsə də, İmam Həsəni də məğlub eləsə də, yenə bu kötücündən üsyançı hesab olunur. Qeyri-qanuni bir hakimiyyət hesab olunur. Ona İmam Həsənlə sülh bağlamaq, ona Əli əleyhissalamla həkəmiyyət təşkil eləməklik ən sərfalı variant idi. Niyə? Çünki sülhdə tərəflə sülhün imzalamaq, tərəflə həkəmiyyətə getmək özü bir növ tərəfi rəsmi tanımaqdır. Ki, sonralar Muaviyyə deyirdi ki, mən əgər üsyançıyam, sonunda niyə Əli məndən həkəmiyyətə imza attı? Niyə Həsən, İmam Həsən məndən sülh imzasını, kağızın bir tərəfini o imzaladı, bir tərəfini mən imzaladım? Bir növ İmam Həsənlə sülh, Əli əleyhissalamla həkəmiyyət məsələsi Muaviyyənin hökumətin rəsmiləşdirdi. Amma bunu bilmək lazımdır ki, nə həkəmiyyətə imzanı Əli əleyhissalam atmadı, nə də sülhə imzanı İmam Həsən əleyhissalam atmadı. Bunu vadar edən, onların arxasında olan cahil insanlar, cahil dindarlar oldu, avam dindarlar oldu. İmam Həsən əleyhissalam elə məzlum idi ki, bir gecənin içində 3 dənə bir nömrəli sərkərdəsi Maviyyə satıldı ki, biri də əmsi oğlu İbeydullah ibn Əbbas idi. İmam Həsən əleyhissalam Mədainindən qoşun yığıb Maviyyənin üstünə gələndə yolda bir dənə xəvaric imamı yaraladı. İmamı məsləhət oldu bir yerdə qalsın, yarası yaxşı olsun, istirahat eləsin. Ən əmniyyətli yeri o Mədaindəki hələ Əli əleyhissalamın tərəfindən göndərilən nümayəndə idi ki, fərmandar idi ki, İmam Həsən əleyhissalam dedi, bizim dostumuzdur, yaxınımızdır. Və elə onun evi mən üçün əmniyyətli bir evdir. Və apardılar ora, orada İmam Həsən əleyhissalam sağalırdı, yaraları malic olunurdu. Bir nəfər gətdi İmam Həsən əleyhissalama Maviyyədən bir məktub verdi. Həzrət məktubu açandan sonra Maviyyə bir cümlə yazmışdı. Sənin ən etibar elədiyin və atoğun və özün dostu olan bir şəxs səni mənə satıb. Ona görə sənin sülh eləməkdən başqa heç bir əlacın, heç bir çıxış yolun yoxdur. Bu cümləni tək yazmışdı. Amma o məktubun içərisində əlavə bir də məktub var idi. İmam Həsən əleyhissalam açıb onu oxuyanda gördü həmin evində qaldığı, dostu hesab elədiyi adam Maviyyə məktub yazıb, yazıb ki, Həsən İbni Əli mənim evimdədir, ölüsün də sənə təhvil verə bilərəm, dirisin də sənə təhvil verə bilərəm. Və həmin məktubu Maviyyə məlğun qaytarıb təzədən İmam Həsən əleyhissalama göndərmiş ki, bax, bunlardır bu insanlar, bunlara etibar edib, heç yerə getmək olmaz. Odur ki, sülh eləyəcək. Sülh və həkəmiyyət də dediyimə görə, dediyim kimi, ancaq bundan ötürü idi ki, bir növ Maviyyə öz hakimiyyətini neynəsin, rəsmiləşdirsin. Buna da avam cəmaat başa düşmədi, cahillər
fikirləşmədi, düşünmədi, elə ancaq qışqırırdılar zorla ki, ancaq elə sülh olsun, həkəmiyyət olsun, qışqırmaqdan başqa heç biri yox idi. Bir düşüncə, bir tədbir, nəyisə nəzərə almaq, bunlar elə ancaq Əleyhisselam məcbur edirdilər, sən bu işi gör. Ona görə də Həzrət buyurdu ki, mən bu həkəmiyyət barəsində özümün xalisanı olan, həqiqi olan nəzərlərimi sizə çatdırdım. Lav kana yuta'u li qəsirin əmru. Fəəbəytüm ələyə iba əl-müxalifin əl-sıfat. Əgər birdən mənim sözümə baxsaydınız, birdən alim insana təbəiyyət olsaydı, birdən alim insanlardan insana tabi olsa insanlar, onda çox yaxşı olardı. Və vəziyyət də gəlib bu yerə çıxmazdı. Fəəbəytüm ələyə iba əl-müxalifin əl-sıfat. Siz cəfakar, zülümkar müxaliflər kimi neynədiniz? İba elədiniz, saxladınız özünüzü, qulaq asmadınız və gəldiniz nəticədə bu cürə nə oldunuz? Pis vəziyyətə düşdünüz. Vəl müanidin əl-usat, o inatkar günahkarlar, üsyancılar kimi siz neynədiniz? Diyanınız öz fikrinizin içində. Hətta ərtabən nasihu bin nusih. Mən bir yerə gəldim, çıxdım ki, hətta gəldim şəkkə düşdüm ki, day bundan sonra sizə nəsihət eləyim eləməyim. Reybə düşdüm, sizə nəsihət eləyim eləməyim. Və zən nəzənədir. Bu ki, aya nəsihət eləməyimi davam eləyim ya eləməyim. Sizə məsləhət verməyimi davam eləyim eləməyim. Sizə rəhbərlik eləməyimi davam eləyim eləməyim. Hətta bu yerə qədər gəldim, nədim? Şəkkə düşdüm. Fəkuntu ənə və iyyakum kəmə qalə əxu havza həvazin. Deyir, mən sizlə nisbətdə, mən sizlə biz gəldik bir vəziyyətə düşdük ki, o əxu həvaz nədir? Əxu həvazin neyib? Onu deyibdir ki, o bir nəfərdir ki, deməli, özü demək bu, qoşununa, başçısına verdici nədir, bir tarixi bir məsəldir bu. Bir bəni Həvazən qəbiləsindən olan bir dənə kişidir. Özü qəbiləsinə bir məsləhət vermişdi. Onlar da məsləhətə qulaq asmamışdı və başlarına böyük müsibət gəlmişdi və bu bir şeir inşad eləmişdi ki, tarixdə atalar sözləri kimi çox məşhur olub, deyir ki, əmərtukum əmri bimun ərəcil leva. Mən sizə o mun ərəcil livada sözümü dedim. Fələm təstəbinun nusxə illə zuhəl qədi. Siz mənim nəsihətimə neynəməyəcəsiniz? Peşiman olmayacaqsınız, nəsihət verməyimə görə, nəsihətimə qulaq asmamağıza görə narahat olmayacaqsınız, illa zuhəl qədi, an sabah gündüz. İndi mən sizə sözümü dedim. Siz ki, baxmadınız, peşimançılığı sabah gündüz. Sabah nə olacaq? Aşkar olacaq. Onun səsi sabah çıxacaq. Biləcəsiniz, nə böyük bəlaya düşmüşsünüz ki, Həzrət deyir, indi mən sizinlə eyni həmin vəziyyətdir. Hələ bir harasıdır. Siz sabah bir sücün görün nələr olacaq. Və hətta bu cürədə oldu. Həmin o qoşunda, siffeyində iştirak edənlər ki, hələ orada və İmam Həsən əleyhissalamla bağlanan sülhdə ki, sülh bağlanan ki, Maviyə cırdı o qətnaməni, qoydu ayağının altına, öz qoşununa dedi ki, siz elə bilirsiniz, mən İmam Həsənlə sülh elədim, siz rahat namaz qılasınız, siz rahat oruç tutasınız, siz rahat Kəbə ziyarətinə gedəsiniz, bunlar mənə heç biri lazım deyil. Mən bu sülhü bağladım ki, mən rahat hakimiyyət eləyim. Özü dili ilə bax, səhərdən mən danışdıqlarım ki, Maviyyə öz hökumətini rəsmiləşdirmək lazım idi. Bu idi ki, mən rahat hakimiyyət eləyim. Yəni, nə qədər sülh olmamış, təkəmiyyət olmamışdı, mən üsyancı hesab olunurdum, rahat hakimiyyət də eləyə bilmirdim. Mən rahat hakimiyyət eləməkdən ötəri neynədim, bu sülhü bağladım. Həzrət bu işi sabah görəcəsiniz, siz nə müsibətə düşübsünüz. Və nəhayət bir vaxt gəldi, Bəni Üməyyə xilafətində Həccac ibn-i Yusuf kimi məlunlar ortalığa çıxdı, 120 min nəfər tək Həccac adam öldürdü. Tək Həccac zindanda qadınları, kişiləri lüt saxlayırdı. Çü yeməklərinə bir zərrə yemək verirdi, ona da kül qatırdı ki, insanlar ta rəngi qaralı pis vəziyyətə düşürdü.
və Siffin müharibəsində iştirak edən və Peyğəmbərin əhl-i beytinin davamçıları olan, hətta Peyğəmbər nəslindən olan seyidləri, haşimiləri diri-diri divara işlətdilər, divara qoydular, tikdilər divarı və qaldı orada illərlə qan axdı. İllərlə o binalardan yağış yağanda deyir, həmin o meyitlərin cəsədlərinin qanı idi, neynirdi, axırdı, uzadırdılar divarın üstünə, üstün daşla hörürdülər, qalırdı orada. Bunun və bugünkü biz bir bəsirət gözü ilə baxsaq, görərik ondan da böyük müsibətlər bizim həyatımızda, dünyamızda baş verir ki, kötüyü qaydır həmin cahil müsəlmanların, dindarların elədici hərəkətlərin törətdici hadisələrə. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuhu.